Mən Məhəmməd Yazar, bu şehrimin Naxçıvan Şərurdan yeri kəndində Araz, Mahir, Şəhid Məmməd, Ramal qardaşımıza və onların simasında dəmi şəhid olan qardaşlarımıza həsr edirəm. Vətənə qurban gedibdir canım, torpağa bağlıdır damarda qanım. Var Şəhid Məmməd, vardır Ramalım, olmarıq düşmənə biz aciz kimi, var oğullarımız Mahir kimi. 28 il çəkmişəm həsrət, daha gülüşlərim yalan olubdur. Anam ağlayır məzarım üstə, artıq qəlbi vitalan olubdur. Ağlama ata, qaldır başını, mən düşmən önündə sınan deyiləm. Anama deyin ki, darıxmasın çox, ölsəm də yolumdan dönən deyiləm. Anam ürəyini dağlayır indi, vətənin yasını saxlayır indi. 1 milyon qaçqın ağlayır indi, biz qoymalıyıq can Qarabağda. Atma vətənini yan Qarabağda. Nə olsun yoxdur bizdən uzaqdır, amma ki dillərdə gəzən soraqdır. Mübariz İbrahimov ölməyib sağdır, yaşayır şöhrəti şan Qarabağda. Atma vətənini yan Qarabağda. Mənim yox xəbərim Şuşa hardadır, Kəlbəcər Ağdam amma dardadır. Qubadlı Zəncilan gözü yoldadır, ağlayan çoxalıb xan Qarabağda. Atma vətənini yan Qarabağda. Verməz erməniyə bir dəqiqə macal, qalxdı zirvələrə Seydov Ramal. Düşmən kimdi yerimi edəddar mənim, Şəhid Məmməd tək oğullarım var mənim. Gerişinlə saldın bizi dərdəsən, sən hələ ölməmisən ürəklərdəsən. Dərdini, sərini gəlaq bir yana, şəhidlər ölməyir ağlama ana. Mən şəhid oldum ucalsın bayraq, başım dişdir üzüm isə ağ. Eşitsin mən erməni alçaq, şəhidlər ölməyir dan yeri ölməz. Şəhidlər ölməz vətən bölünməz, şəhidlər ölməz vətən bölünməz. Məhəmməd Yazar.